Dünya və ölkə iqtisadiyyatındakı yeniliklərdən iqtisadi zonada xəbər tutacaqsınız. Öz evini satanlar üçün vergi yükü azaldılır. Özünə məxsus mənzildə qeydiyyatda olma müddəti isə 5 ildən 3 ilə indiriləcək. Vergi məcəlləsinə təklif edilən dəyişikliklərdə daha hansı güzəştlər əksini tapır? Pensiyaya kimlər çıxa bilər və pensiya almaq üçün vətəndaşın hesabında minimum nə qədər vəsait olmalıdır? 50 manat ödəmə ilə 25 min manata qədər kompensasiya almaq imkanı, əmlakını sığortalamayanları nə qədər cərimə gözləyir? Bu bazar saat 19:25-də İqtisadi Zonada görüşərik.